Tofiq, son günlər sosial şəbəkələrdə aktiv olan, belə deyim, daha doğrusu insanların marağını cəlb eləyən bir it var. Təxəllüsü Cory-dir və Golden Retriever it cinsinə mənsubdur. Ümumiyyətlə, Goldenlar bilirsən də çox ağıllı olurlar, şirin olurlar, cana yaxın olurlar, vəfalı olurlar. Darıxdırılır sahibləri üçün biraz gecikəndir. Ümumiyyətlə, qızıl retrieverlər bir qədər labradorlara oxşuyur. Onlar labradorlarla eyni nəsildəndir. Və bu ingilis cinsi olan bu itlər bizim şəhərimizdə də it sevərlər, belə deyək ki. Yəni onları yetişdirmək, onları tərbiyələndirmək daha asandır. İt vurğunları, xüsusilə Golden Retrieverlərə üstünlük verirlər. Və şəhərimizdə sən dediyin o adı nə idi? Cory və onun sahibi də Abdullah bəydir. Mən də gördüm onun görüntüsünü sosial şəbəkədə. Amma o iti görən kimi başlayıb yanına qaçır, onun bir baxım o etə. 3 yaşını da qeyd eləyib yeri gəlmişkən təbrik edirik Cory-di. Ay, onun adını mübarək olsun. Təbrik edirik, böyük oğlan olsun. Qızdır. İtlərin sosial şəbəkə fenomeni Golden Retriever itidir. İtin sahibi Abdullah Bəylərovun Instagramda itin videolarını paylaşması insanlar arasında böyük marağa səbəb olub. Abdullah Bəylərov deyir ki, səhifəni hər hansı bir gəlir əldə etmək məqsədi ilə açmayıb. İzləyicilər tərəfindən kifayət qədər maraqla qarşılanmağı onlar üçün də gözlənilməz olub. İlk öncə biz sosial şəbəkədə müəyyən bir kütlə tərəfindən sevildik, izləndik və tanındıq. Daha sonra televiziya kanallarına da qonaq olduq. Və hal-hazırda Cory-ni küçədə gəzəndə belə tanımadığım insanlar tanıyır, salam verir, onunla şəkil çəkdirir. Bu təbii ki, bizi çox sevindirir. Rəngləri qızlı rəngdə olduğuna görə bu cinsə Golden adını veriblər. Dünyanın ən şirin, sevimli, mehriban və ən uyğun it cinsi desək yanılmarıq. Golden Retriever itləri elə bu səbəbdən ən yaxşı ailə iti kimi tanınır. Artıq 3 yaşı var, 3 ildir ki, birlikdə yaşayırıq. Digər itlərə nisbətən öz mehribançılığı ilə seçilir və ona komanda öyrətmək digər itlərə nisbətən daha asandır. Çünki bu komandaları oyun kimi görür. İnsanla digər itlərə nisbətən daha istiqanlıdır, bütün insanlarla, amma ən çox öz sahibinə bağlıdır. Öz sahibi bir müddət evə gec gələndə belə artıq o depressiyaya düşə bilir. Golden Retriever-in ən maraqlı xüsusiyyətlərindən biri də uşaqları çox sevməsidir. Bu da ondan irəli gəlir ki, uşaqlar oyuna çox meyilli olurlar və Golden də bunu hiss edir. Ona görə də böyüklərdən daha çox uşaqlar onu cəzb edir. Goldenlərin qidalanmağına və qulluğuna gəlincə isə bu itlər xüsusi qulluq tələb edir. Yeməyinə diqqət edilməli, tez-tez gəzməyə çıxarılmalıdır. Hər gün daramaq, tüklərinə yaxşı baxmaq lazımdır. Çünki tükləri qarışa bilir və artıq onda kəsilməli olur. Tüklərinə yaxşı qulluq olmalıdır, düzgün qaydada qidalanmalıdır. Bunlar hamısı və düzgün qaydada gəzdirilməlidir. Çünki bu itlər kökəlməyə meyillidir. Əgər vaxtında yetəri qədər gəzməsə, onda müəyyən problemlər yarada bilər. Bütün it cinsləri kimi Golden Retriever-lərdə müəyyən sağlamlıq problemlərinə meyillidirlər. Onları peyvənd edilməsi, müntəzəm baytarlıq müayinəsinə aparılması vacibdir. Günlər Elqar qızı Emin Tağıyev, Telesəhər.